2024-cü il iyul ayı ərzində kliniki tibbi mərkəzin toksikologiya şöbəsinin zəhərlənmə səbəbi ilə 74 nəfər qəbul edilib. Şöbəyə qəbul edilən xəstələrdən 32 nəfər dərmandan, 22-si sirkə turşusundan, 2-si kimyəvi maddələrdən, 2-si fosfor üzvü birləşmələrdən, 1 nəfər qidadan zəhərlənən şəxslərdir. Həmçinin 7 nəfər allergik reaksiya, 6 nəfər ilan sancması, 2 nəfər anafilaksiya səbəbi ilə şöbəyə yerləşdirilib. Həkimlərin səylərinə baxmayaraq, zəhərlənən şəxslərdən 5-i, 4 nəfər kişi, 1 nəfər qadın olmaqla dünyasını dəyişib. Ölüm halları sirkə turşusu zəhərlənməsindən qeydə alınıb.